Baxın, İran adlanan ölkədə və İran adlanan yerdə Güney Azərbaycan tamam azadlıq sevər hərəkətlərdə, azadlığa addım atılan hərəkətlərdə və zülmə qarşı, istibdada qarşı olan hərəkətlərdə avangard olubdur, öncül olubdur. Xət verəlim olub kollar İranlılara görə. Biz məşrutədə gördük, Ərdətəsiz bunun statusuz. Biz ondan sonraki dönemlerde gördük. Hatta rahmetlik Ulu Önder Seyid Cəfər Pişəvəri dövründə gördük. Əgər Azərbaycana muxtarlıq, xod muxtarlıq istədisə və əldə elədi bir ilin içində, amma elə söz bu idi ki, kolli İranda azadlıq gətirə, demokrasi gətirə. Biz bu avangard nəqşin həməşə oynamışıq. Suyun mərkəz həməşə bunu bizə deyibdi. Əməli ilə deyib. Bəzən də yazıçılar da yazıb. Azərbaycan, Türk milləti, o zamana qədər ki, mənim qulluğumdasan, mənim bəqoli səngərimsən, güllə top sənə dəyəcək və mən onun sığıncağında qalacağam. Mən Farsın qulluğunda olacaqsam, səni hallandıracağım. Sən sər İran olacaqsan, sən İran başı olacaqsan. Yəni, o zaman ki dedim, mən Azərbaycan, ana dilim, haqq, hüquq, səni əzəcəyəm, ayaqlayacağım, qətliam edəcəyəm. 75.000 nəfər insan 1325'də qan gölündə boğuldu, ən azı 25.000 nəfər qətliam olundu. 50.000 nəfərdə ən azı sürgün və dustaqlarda və başlarına oyunlar gəldi. Azərbaycan gördüyün görübdür. Biz tarix təcrübəmizi biz unutmuyoruz. Əgər doğruçu, doğrudan, həqiqətən demokrasiya inananlar varsa opozisyon içində, 20-ci addım şətablərlər Azərbaycan cəzb edirlər, Azərbaycanın gölünü alalar, 20-ci addım, kafi deyil, 20-ci addım budur. 1325-ci ildə, 1325-ci ildə Azərbaycan millətinin qətliamından gəlib üzr istəyib və bu millətdən halallıq və baş əlcəklər önündə.